Selam hormatlı vatandaşlar. Здравствуйте, дорогие türkmenistanцы. Sen hükmedin, daşı cəyəcək, içməyəcək. Daşından görəyməni oğudan cəyələr, qaşan-qaşan cəyələr köçülür. Amma millet bolsa, zombi yalaq bol gedib bir, sizin çıxarıblən aqlar. Toyda var, arxayın qurləyəbilən adam yox, yurdun içində pışırdaşıb qurləşəyələr. Dövletmiş ol. Ha? O sen milletini ne ettin sen? Hiç kim doğun doğuna nınanak. Ondan bana Allah tağılan beren azatlığını şuna getiren son sen kalkan şulat şulatları uğrattın sana. O zatları uğradın son ne mi cevap vermedi diyen mi sen kalkan? Ol adam ölün son o tayda kakası prezident mi, pul mi, o zatlar tapavut etmiye. Onun için mara. Halala hasap, harama azap. Düşünüklü mü? Denliktir şöyle hemma adamlar için. Halkın hakkı var. Narod imeyit brava. Adam yolu adat yolu atlanan.